sizden xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Qarabağda vuruşmaq istəyirəm deyənlər hamısı getsin öz anket məlumatına səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə versin. Qafqaz İnfo xəbər verir ki, bunu Prezident İlham Əliyev bugün nazirlərlə görüşündə deyib. Mən bugün səhər səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəhbəri ilə danışmışam və maraqlanmışam. Dedim mənə de, bugünlər ərzində sizin rayon şöbələrinə nə qədər adam müraciət edib ki, gidib vuruşmaq istəyir. Mən bu rəqəmi deyəcəyəm, hər kəs onu eşitsin və özü təhlil aparsın. Dedi təqribən 150 nəfər. Dünən Şəhidlər Xiyabanının qabağında nə qədər adam var idi? Minlərlə. Müraciət edənlərin sayı 150. Soruşdum daha çox hardan? Dedi ki 60-ı Tovuzdandır ki indi orada döyüşlər gedir. Qalanları da Azərbaycanın müxtəlif yerlərindən. Ona görə mən deyirəm, dünən Qarabağda vuruşmaq istəyirəm deyənlər hamısı getsin öz anket məlumatını səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə versin. Öz ünvanını versin, orduda xidmət etmə haqqında öz arzusunu ifadə etsin və biz lazım olan vaxtda onu cəlb edəcəyik. Yoxsa kimsə gedib qışqıracaq, insanlara qanunsuz əməllərə sövq edəcək. Müqəddəs Qarabağ şüarı altında özünə siyasi kapital qazanacaq və sonra nə olacaq? Necə ki vaxtı ilə olub, onu mu istəyirlər? Bax, real vəziyyət bundan ibarətdir. Bir daha demək istəyirəm ki, bugün buna ehtiyac yoxdur. Bugün səfərbərliyə ehtiyac yoxdur. Lazım olarsa bizim qurumumuz var. Dövlət xidməti var. Ondan sonra Müdafiə Nazirliyi var. Biz bilirik nə etmək lazımdır, nə vaxt lazımdır, hansı məsələlərin həlli üçün bizə nə qədər canlı qüvvə lazımdır. Yoxsa kimsə özündən burada küçə qəhrəmanı düzəltmək istəyirsə, bu pis yoldu. Dünən Şəhidlər Xiyabanına yığışanların mütləq əksəriyyəti vətənpərvər insanlardı. Amma onların arasına bu ünsürlər Azərbaycan Xalq Cəbhəsinin tör töküntüləri girib. Onların məqsədi nə idi? Yenə mi Azərbaycanı qaranlığa qərq etmək? Yenə mi vəziyyəti gərginləşdirmək? Yenə də ermənilər bundan istifadə etsinlər? Onların məqsədi budur. Xalq cəbhəsinin o çirkin anti-milli şuranın məqsədi budur. Görmürdünüz ki, neftin qiyməti 14 dollara düşəndə necə sevinirdilər? Buna kim sevinir? Ermənilər, bir də bunlar. Bir-birinə muştuluq verirdilər. Bayram edib təbrik edirdilər. O Amerikada oturan deyir ki, hələ gözləyin sürüşə-sürüşə gələcək sıfıra. Heç olmasa ağlın olsun, neftin qiyməti sıfır ola bilər. Hələ deyir, tələsməyin sevinməyə. Hələ gələcəkdə sevinəcək ki, neft 14 dollardan da düşsün. Ondan sonra nə olacaq? Sual verin. 2 ildir Amerikada oturub. Birincisi, hansı pulla sən orada oturursan, səni orada kim saxlayır, kim sənə pul verir və təlimat verir? De ki, Azərbaycan xalqı bunu bilsin. İndi orada oturub xarici pullarla vəziyyəti qarışdırmaq istəyir. Ona görə bunlara son qoyulacaq. Heç kimdə bu haqda şübhə olmasın. Biz dövlətimizi qoruyuruq, qoruyacağıq. Azərbaycan xalqı dəfələrlə vətənpərvərlik göstərib. Bu bizim növbəti şanlı qələbəmizdir. Bu mövzunu yekunlaşdırmaq üçün bir daha demək istəyirəm ki, biz bilirik nə etmək lazımdır, nə vaxt etmək lazımdır və necə etmək lazımdır. Bugünə qədər bizim bütün addımlarımız uğurlu olub. İstər döyüş meydanında, istər siyasi müstəvidə, istər daxili vəziyyətlə bağlı, iqtisadi və digər sahələrdə.